Salam kanalıma hoş geldiniz. Bu videoda çok asan ve lezzetli meşhur kirpi pirojnası hazırlayacağım. Altı adet yumurtaya bir simdik tuz döşürüm. Bir paket şekerli vanil. Stekanın başından biraz əskik şeker. 250 ml stekandır. Qatılaşana qədər, qabarana qədər, rəngi açılana qədər qarışdıracağım. Yumurtanı şəkərlə yaxşıca qarışdırdım. Məndə 7-8 dəqiqəni aparır, amma bu əlbəttə ki, mikserdə nasıldır. Nə qədər güclü mikser olar, bir o qədər tez qabarar. Və nə qədər çox qabararsa yumurta şəkərlə, bir o qədər yaxşı biskvit əldə eləmiş olar. Havalı, içi deşik-deşik gözəl biskvitimiz alınar. Bir stəkan və üstə gəlin 4 xörək qaşığı yarım ələnmiş una bir paket qabartma tozu tökdüm, qarışdırıram. Hər tərəfində olsun qabartma tozu. Unu az-az əlavə edəcəm, 2 dəfəyə, 3 dəfəyə və qarışdıracağım. Aşağıdan yuxarı. Sobanın düz bucaq tavasına kağız sərdim. Məndə kağız dar idi deyə 2 ədəd istifadə edirəm və arasına duru yağ sürdüm ki, o tərəfə bu tərəfə qaçmasın, yapışsın bir-birinə. Sən dərəcədə qoyuram bişməyə. Biskvitim 180 dərəcədə 15 dəqiqəyə bişdi. Gözəl görsənir, biraz belə qalsın 5 dəqiqə, sonra kağızından çıxarırım. Biskvitdən geri qalanları blenderlə əzdim. Kremini qaymaqlı və krem pendirdən hazırlayacağım. Bir stəkan 33% yağlı buz kimi soyuq qaymağı tökürəm qaba. Başqa kremlərdən də istifadə edə bilərsiniz. Məsələn, sadə kərə yağı və qatılaşdırılmış südlə də çox gözəl alınır bu pirojna. Qaymağın markasını göstərim. Çoxunuz artıq Azərbaycanda yaşamadığını bilir, amma təzə gələnlər bilmir, soruşur. Belə bir markadan istifadə edirəm. Bu dəfə firma markası 33% yağlı. Azərbaycanda varmı, yoxmu bilmirəm. Bir çimdik şəkərsiz vanil. Az tökürəm, çünki şəkərsizdir, acılıq verə bilər. Stəkanın başından biraz əskik pudra şəkəri. Stəkanlarım 250 ml-dir. Qarışdırıram. ...150 qram krem pendir istifadə edəcəm. Almetdir. Başqa krem pendirlərdən də istifadə eləmək olar, amma bu bizdə daha ucuzdur, ekonomdur demək olar.
krem hazırdır. Bisküviti nəmləndirmək üçün şərbət hazırlayıram. Yarım stəkan şəkər. Yarım stəkandan biraz az, bir xörək qaşığı az su bişirəcəm. Qaynara düşəndən sonra 2 dəqiqə qaynadacağam. Pirojnaları kremlədim, yığdım. Çox gözəl görsənirlər. Hərəsinin içinə 1 çay qaşığı balaca-balaca doğranmış təzə çiyələk düzdüm. Üzünə də öz ovuntusunu sərpdim. Qoyuram 4-5 saatlığına soyducuya. Çox ləzzətli, super yumuşaq, meyvəli, havalı, qabarıq, gözəl pirojnalarımız alındı. Verdiyim ölçüdən 8 ədəd çıxdı. Bisküviti kəsdiyim, formalaşdırdığım stəkanın ölçüsü 7 cm idi. İzlədiyinizə görə çox təşəkkür edirəm. Bir sonraki videoda görüşmək dileğiyle inşallah. Sağlıqla qalın. Hələlik.